Salam dəyərli izləyicilərim. Abunə olub rəy yazmaqlarınızı unutmayın. Videonun altında yazın hansı ölkədən məni izləyirsiniz və mən indi sizə öysürəyin dərmanını hazırlayacağım. Təbiidir. 2 qaşıq karbonat tökürük, yəni soda. Tökürük bunu bura. Sonra isə açırıq qazlı suyu, mineral suyu. Tökürük bunun içine. Və qoyuruq bir, hamısını boşaltdıq. Qoy bir 10 dəqiqə qalsın belə. Biz 10 dəqiqədən sonra davam edəcəyik. Karbonatlı, qazirobunlu, qazlı suyu. İndi isə bizim 10 dəqiqəmiz tamam oldu. Biz bunu qəşək yoruq. Bunların üzün başını tərtəmiz. Hamısını qəşək yoruq. Sürtürük ki, qəşək xırtlasın. Yəni bunu bir dəfə içən demək olar ki, ömürlü sürətlə olan şeydə unudacaqdır. Və bir də öskürməyəcəkdir bir daha. Təmizləyək. Belə. Bizə bu işdə köməkli olan zəncəfil də olacaq. Qabaqlarını tullamırıq. Yığırıq qabağını. Öysürək hamıya bir dəqiqə bütün planetamızda dərd bala olurdu. Amma bunu bir dəfə özünüz yoxlaya bilərsiniz. Bir də xəstələnməyəcəksiniz öysürəklə o qədər. Bir də öysürək göstərək. Belə. Bunu biz bıçaqla təmizləyəcəyik. Unudacaqsınız öskürək nədir. Bir daha öskürmək sizi narahat eləməyəcəkdir. Sonunda bizim limonumuz. Zəhmət olmasa diqqətlə izləyirsiniz. Abunə olub, like yazmağı unutmayın. Hansı ölkədən izləyirsiniz, məni unutmayın. Biz indi bunu sizə göstərəcəm, nə eləmək lazımdır. Dalı. Və biz indi götürürük zəncəfili. Buradasını götürürük qəşək. Təmizləyirik. Yəni, öysürəyin həm də vitaminin mənbəyidir. Öysürəkdən canınızı qurtaracaq bir şeydir. Bunları biz atırıq çöpə. Keçək qabıqlarımıza. Həmin bu qabıqları karbonat suyunda yuvandan sonra sodalı suda limon qabığıdır, mandarin qabığıdır, portakalın qabığıdır. Bunun içine, üstündən də zəncəfilimizi atırıq bunun içine. Və qaynar suyu əlavə edirik. Qaynar suyu əlavə edəndən sonra biz ağzını örtürük ki, özünə gəlsin. Öysürəyin dərmanı bu da dəmləndi. Bundan da tökürük. İçirik. Bütün öysürəyin, yəni bəlğəmin hamısının dərmanı budur. Sağlam olun. İndi isə həmən meyvələrindən mandarindi təmizləyib atırıq bunu bunun içine. Baxın belə. Mandarinidir. 3 dənə mandarin, 4 dənə mandarin bəs eləyir. Limonudur. Limonu da doğrayaq.
Limonu da atırıq bunun içine. Siz zəhmət olmasa yazmaqlarınızı unutmayın. Hemen portakaldır. Yazın hansı ölkədənsiniz, havanın durumu sizdən nətərdir, soyuqdur, istidir. Mandarin, portakal, apelsin, limon sizdə hasant mı tapılır, çətin mi tapılır. Ataq bunu da bura. Sonuncu portakalımız. Üstündən basaq ki, sıxsın. Bunun hamısını, limonu, portakalı, mandarini atdıq bunun içine. Değerli izləyicilərim, biz indi davam edəcəyik. İndi isə qalan zəncəfilimiz, bunu da təmizləyək. Öysürək deyilən şey nədir? En az 10-15 il yadınıza düşməyəcəkdir. Unudacaqsınız öysürək nə deməkdir. Bu isə hazırlayırıq bunu soyuq dəymədən, qızdırmadan, soyuq havalarda sağlamaq üçün. Vitamindir, qızdırmanız olduğu soyuq dəydi. Hamısının təbii dərmanı bu olacaqdır. Bunun içine əlavə etdiyimiz bir balaca qaşıq toz qarabibardır, toz bibar. Ve sarı kök. Sarı kökü de əlavə edək bir qaşıq. Bir stəkan su. Bir stəkan suyu da tökək bunun üstündən. Ve bu ise bizim blenderimiz. Yeni aldık. Şimdi bunu bundan həzm edək. Biz həzm eləməyə davam edirik. Ve son nöqtədə tam vitamin bombası olsun diye yarım kivi atırıq içine. Kivinin də tərkibində çoxlu xeyirli məddələr çoxdur. Tam hazır oldu. Ve biz bunu blenderdə həzm eləyəndən sonra belə balaca qablara tökürük. Və belə. Soyuq dəymanın anasıdır. Yəni elə bir şeydir ki, xəstələndiniz, qızdırmanız qalxdı və nəsə oldu və bunu bir dənəsini içib özünüzə gələ bilirsiniz. Lüboy antibiotikdən, yəni doktor məsləhətləşsəz də, lüboy antibiotikdən yaxşı bir şeydir. Can dərmanıdır, təbii vitamindir. Kommentariya yazın, unutmayın. Sizin üçün çalışdım. İnanıram ki, xoşunuza gəldi. Və bunu əslində marazilkaya da qoymaq olur. Marazilkada belə düzdüz, dondu. Kimsə xəstələndisə də birini götürdünüz, isti suyun içine, qaynar suyun. Hazır oldu, içdiniz. Sağlam olun, özünüzdən müğayət olun. Like verib, komentariya yazmağı unutmayın.